Rauf. Xanımlar və cənablar. Nə qədər rəqs etdiksə özümüzdən nəfəs olduq. Görün indi sən nə çəkirsən. Yo, mən əslində avtopilotda biraz rəqs edirdim. Belə də o qədər də şey idi. Çoxdan da həm də efirlərdə yoxam. Biraz belə bir yüngül bir rəqs oynadım. Həm də istidiyə çox istidi fikir verdin, yoxsa yox, mənə elə gəlir. Mən əminəm ki, indi burada hər şey mənfi 40 dərəcə olacaq, narahat olmayın. Əslində biz elə düşünürdük ki, biraz sərin olacaq, amma çox təəssüflər olsun ki... Ya, bizim qəlbimiz istidir, Rav, siz bunu nəzərə alın və əziz tamaşaçılar gördüyümüz kimi heç təqdimata da ehtiyac yoxdur, amma biz yenə də bunu sevə-sevə etmək istəyirik. Rav, mənfi 40 oxuyub da müsbət tamaşaçılardan münasibət alan dostumuz, necəsiniz? Təşəkkür edirəm, çox sağ olun. Gəlmisiniz, xoş gəldiniz. Sağ olun, var olun. Çox xoş belə verilişlər mənə çox xoş oldu gəlmək. Əslində, düz vaxtı da azdır, hə? 2 mahnı girirsən, oxuyursan. 3 mahnı. 3 mahnı. Biraz söhbət eləyəcəyik. Bilirsiniz necədir? Biz o əndazəni qoruyuruq. Hansısa ki, tamaşaçılar lazım olan sualın cavabını eşidirlər, sevdiyi mahnını da eşidirlər. Hə, biraz da sadə desəm, intizarda qalır. Daha doğrusu ac qalırlar ki, qoy Rauf yenə gəlsin, yenidən biz onu görək efirdə. Biraz əvvəl siz özünüz də dediniz ki, efirlərdə yoxam. Niyə? Niyə? Ümumiyyətlə, hal-hazırda efirlərdə yoxam deyəndə ki, ümumiyyətlə bir müddət... Deyək ki, enerji toplamağa, bir müddət fikir toplamağa, həm də efirə çıxmaq üçün gərək sən nəsə sözün olsun ki, çıxarsan efirə. Hər adam da çıxıb nəsə danışmaq bir o qədər də o da bir şey deyil. Həm də kaloritmi itirməmək üçün biraz yoxa çıxmaq lazım, biraz sən demişkən darıxdırmaq lazımdır tamaşaçını. Sonda qayıtarsan özü və. Rav, sizi əmin edirəm ki, tamaşaçılar darıxıblar ifalardan ötürə. Ona görə nə edək? Mən buranı tərk edirəm və bu rəqs meydanını sizə həvalə edirəm. Rauf İfa edir yenidən dostlar.